Önce onu bildirmek Yunanistan ve Azerbaycan münasibetleri son dönemler yaxşılaşmaya başlayıb. Çünkü hatta hatırlayırsa biz müharibə döneminde onların məlum səfirləri gelmişti ve Azerbaycan prezidenti demək olar ki onu qovmaqdan beter eləmişdi. Yani biz bunu hatırlayırıq. Ama Yunanistan ve Azerbaycan münasibetleri tabii ki indiki dönemde normallaşmak üzrədir. Ama bu o demek değil ki her şey qaydasındadır, her şey yaxşıdır. Ama bir şey dikkat etmek lazımdır ki, ümumiyyətlə Yunanistan çok önemli dünya silah pazarında çok önemli yer tutan ülkelerden sayılmır. Yani Yunanistan'ın istehsal edeceği silahlarla Ermenistan'ın silahlanması o kadar da önemli sayılmır. Misal üçün, yakın günlerde təxminən Yunanistan'ın çok büyük şirketlerinden biri, hərbi korporasiyalarından biri, onlar drone, anti-drone sistemleri yaratmak üzere idiler ve o drone sistemlerini hatta birbaşa özleri de resmi olarak beyanat vermiştiler ki, bu birbaşa Bayraktar için nezarda tutulub. Ama mesela ondadır ki, həmin şirket təxminən bir iki hafta bundan evvel müflis oldu ve onu demiyorlar ki, bütün əmlakına el koydu, yani resmi olarak. Söhbət bundan gelir. Yani Yunanistan'ın aslında elinde olacağı, Yunanistan aslında özü Amerika'dan silah alır, Yunanistan aslında özünü NATO ülkeleri Yunanistan'ı silahlandırır Türkiye'ye karşı. Burada ümumi Yunanistan'ın marağı, burada mən hesab edirəm ki, Azərbaycan üzerinden yok, belki de Türkiye üzerinden Ermənistana daha çok yani bu ağlabatan mesele buradadır. Yani Türkiye üzerinden bu hansısa adım atılır. Çünkü məlum o Kipir meselesi var ve burada Ermənistanın en azından hele de yani ne kadar normallaştırmakla bağlı fikirler seslendirse de hele de Ermənistanın konstitusiyasında belə Türkiye ərazi iddiası var. Yani mən hesab edirəm ki, bu mesele təkcə Azərbaycan üzerinden yok, elə həm xüsusilə Türkiye üzerinden, yani Türkiye karşı olabilsin qurulmuş bir koalisiyadır veya da hansısa bir hərbi müttəfiqlikdir falandır. Ama Ermənistan ümumi vəziyyətinə gəldikdə, hazırki vəziyyətə gəldikdə, Ermənistan təbii ki indi Hindistandan silahlar alır və yaxud da ki Fransadan silahlar alır. Ama bu silahlarla bağlı hələ ki müqavilələr bağlanır. Hələ bu müqavilələrin ümumiyyətlə həyata keçiriləcəyi, nə vaxt gələcəyi, hansı tarixdə gələcəyi bir qədər sual altındadır. Mən hesab edirəm ki bundan bağlı hələ ki düşünmək olar. Ama burada Azərbaycanın da atacağı təbii ki addımlar var. Misal üçün Azərbaycan tərəfi əgər Türkiye ilə biz bilirik ki strateji müttəfiqdir və hesab edirəm ki əgər sırf Yunanistanla bu məsələnin hansı ölkəyə qarşı olduğu dəqiq aydın olarsa, mən hesab edirəm ki Azərbaycan burada səssiz qalmayacaq. Çünki ən azından Türkiyənin Azərbaycana məlum dəstəkləri var, Azərbaycan da müəyyən dəstəkləri olacaq. Yəni bu baxımdan Ermənistan ümumiyyətlə, hətta Paşinyan özü bir dəfə də etiraf elədi ki, Ermənistan ümumiyyətlə hakimiyyətdə qalmaq üçün, daha bir il hakimiyyətdə qalmaq üçün onlara tərəfdaşlar lazımdır. Və buna görə də müxtəlif üsullara əl atır, müxtəlif yerlərə əl atır. İstər bu Hindistana, bu digər Fransa məsələsi var, Avropa İttifaqı məsələsi var. Buradan hətta elə olur ki, Rusiya ilə də münasibətləri hardasa yaxşılaşdırmaq yönündə bir addımlar atmağa çalışırlar. Buradan Azərbaycanla bağlı xoş mesajlar verirlər, yəni sülh müqaviləsi bağlanacaq falan. Ama məlum olur ki, məsələn, ilin sonuna qədər artıq ilin sonuncu həftəsinə girdik və demək olar ki, yəni bir həftəyə də sülh müqaviləsinin bağlanması imkansız məsələdir. Və nəzərə alsaq ki, Azərbaycanda növbədən kənar prezident seçkiləri olacaq, o dönemde də bunun imzalanma ehtimalı bir qədər aşağıdır. Yəni mən hesab edirəm ki, Ermənistan tərəfi bu məsələlərdə səmimi deyil, onlar daha çox, yəni daha çox Ermənistan tərəfi çalışır ki, məsələni bir qədər uzatsın və ümumiyyətlə ayaqda qalmaq üçün çox güclü və yaxud da ki onu ayaqda saxlaya biləcək bir tərəfdaşlar və dəqiq bir ölkələr tapsın. Bu baxımdan mən hesab edirəm ki Ermənistanla Yunanistanın yaxınlaşması bu baxımdan önəmlidir.